Bildiğimiz kimi İran'da prezident seçkiləri baş tutdu ve əslən Azərbaycanlı olan Məsud Pereşkiyan qalib geldi. Adam deyir, mən Azərbaycanlıyam, mənim doğmalarım, mənim yaxınlarım Azərbaycanlıdır ve mən öz evimde Azərbaycanlıca danışıram. Ama bəzi o dırnaqarası insanlar, deyək kimi, kütlə mi, deyək kimi, axır, hər hansı bir formada bulan adını qoyaq. Onlar deyir, yox bu adam, ne bileyim, bunun familiyasının arxasında ne bileyim, nəsə var. Mən də həm yerimizə, soydaşımıza, vətəndaşımıza uğurlar arz edirəm bir Azərbaycanlı kimi. Və inanırıq ki, yaxın zamanlarda sərhədlər açılacaq və yaxud sərhədlərimiz olmayacaq, bütövləşəcəyik. Bu mənim arzumdur, bu mənim fikrimdir. Allah bütün müsəlman dünyasını qorusun, İslam dünyasını qorusun. Allah xeyirli nədirsə ondan qismət eləsin. Bir daha təbriklər, dəyərli həkim. İnanırıq ki, gözəl günlər, gözəl illər, gözəl aylar bizi gözləyir.